Salam əziz şagirdlər. Bu gün sizə 17 aprel 2022-ci il riyaziyyat 9-cu sinifə buraxılış suallarının izahını verəcəm. Kanalı abunə olmağı unutmayın ki, növbəti videolarda görə biləsiniz. Başlayaq birinci sualdan. Tam səthinin sahəsini 24 verib kubun həcmini istəyir. Bilirsiniz, kubun hər bir üzü kvadrat idi. Bir üzün sahəsi kvadratın sahəsi a kvadratıdsa, burada 6 üz var idi. Ona görə 6a kvadratı olar tam səthi. 6 kvadratımız 24dirsə a kvadrat bərabərdir 24-ü 6-ya böləndə 4, a-ımız da olur 2. Aha, həcmdəki bilirsiniz. a vur b vur c, burada bc bütün tərəflər bərabər olduğuna görə a kubu idi. Ona görə a-ımız da 2dirsə 2-nin kubu bizə nə verər? 8 verər. Sonra keçək, ikinci suala baxaq. İkinci sualda bir diaqonal o-brindən 2 dəfə böyükdür, romdan danışır, sahəni verib cih diaqonal deyir, tap. Romun sahə düsturunu xallar bilirsiniz, S bərabərdir diaqonaların hasilinin yarısı. D1 vur D2 bölü 2. İndi bir diaqonal obrisi nə 2 dəfə böyükdür. Məsələn, birinə biz x deyək, obrisi bundan 2 dəfə böyükdürsə 2x olsun. Gətirək qoyaq yerinə. Onda o x vur 2x bölü 2 bərabərdir sahəni 64 verib. 2-lər ixtisar getsə x kvadrat bərabər 64-ə xımız olur 8. X-i 8 tapdıq, bizdən istəyir bizə deyir rombun kiçik diaqonalı tap. Uşaqlar elə kiçik diaqonal x idi. X-i də elə 8 tapdıq. Yəni cavabımız olur 8. Desəydi böyük diaqonalı tap, 2-yə vurardıq. 16 olardı. Keçək növbəti 3-cü suala baxaq. 2-ci sualda tənliklər sistemindən deyir y kvadratını tapın. Y kvadratını ə, tapaq. Yaxşı, biz birinci misalı köçürək. x kvadrat + 2xy + 3y kvadrat = 17-ə, x + y = 3-ə. Uşaqlar, burada ə, bunu kvadratla yüksəltsək, tərəf-tərəfə çıxsaq birbaşa y kvadratını ala bilərik. Bunu kvadratla yüksəltsək, onda 3 də kvadratə qalxacaq, 3 də kvadratə qalxacaq. Yuxarıda olduğu kimi yazıram. x kvadrat + 2xy + 3y kvadrat = 17. -yə. Aşağına kvadrata qaldıranda nə olur? Cəmin kvadratı da x kvadrat plus hasillərin kimiślisi ki, xy plus y kvadrat bərabərdir 3 kvadratı 9. Gördüyünüz kimi bu tənliklər sistemindən tərəf-tərəfə çıxanda bunlar gedər. Bu ixtisarlar eynidir, gedər. 3 y kvadratdan y kvadrat çıxanda 2 y kvadrat, 17-dən 9 çıxanda 8. Burdan y kvadrat nəyə bərabərdir? 8-i 2-yə böləndə 4. Elə y kvadratını istəyir şuallar. Cavabımız olur 4. Keçək növbəti. 4-cü suala baxaq. 4-cü sualda <coughs> misalı köçürək. AB üstün natural xətt, BA üstün natural xətt bərabərdir 88 vur mötərizədə a - b. Olarsa bizdən AB ədədini deyil, tap. Hə, fikir versəz uşaqlar, burada biz bunun açışını açanda təklik onluq bilirsiniz, bu açanda belə olur da 10a + təklikdə 1-ə vururuq b 10b + a Bunu da vurup atsaq bunu da vurup atsa nə olur? 88a - 88b Ona bu da 11a gələcək açmazdı çünki onsuz da bu 11a + 11b eləyir bura 11a + 11b ə bərabərdir 88a - 88b. Bunun hər tərəfin 11-ə burdalar 11-i qabağa çıxarsaq a + b, burdan da elə 88-i qabağa çıxarsaq a - b. Bunlar gedər ixtisar burada nə qalar? 8 qalar. Yəni a + b nəyə bərabər olur? 8-də vurub açanda bu olur 8a - 8b. Aha, indi belə bir ifadə aldıq. Burda nə edirik? 8-i sola keçəndə e, -8a ilə a-nı toplayanda -7a sonra b yedə sola keçəndə mənfə bdan 8b mənfi 9b bu mənfi lər isə ixtisar getsə 7a mız elə 9b olar. Uşaqlar 7a 9b-yə bərabərdirsə burada a-nın yerinə 9 və ya b-nin yerinə 7 durur. a-mız 9, b-mız 7. Digərsinə mənim bu dəfə artıla bilər. Artıq dəfə artıla bilməz. Niyə? Çünki bu dəfə artanda, yəni 2 dəfə artanda a-nın 18 olur, b-nin 14 olur. a-nın 18 olanda a özü 2 rəqəmli ədəd olur. Amma bizə burada AB üstündə natural xətt qoymuşdu. Yəni bunun mənası nədir? Yəni A da bir rəqəmlidir, B də bir rəqəmlidir. Buların ikisi bir yerdə iki rəqəmlidir. Ona görə bir rəqəmli qiymətlər verə bilərik. Verə bilərik. Ona görə biz A-ya 9, B-yə 7 verə bilərik. Üzə dəfə artımını verə bilmərik. Dəfə artanda üzə bu da iki rəqəmli, bu da iki rəqəmli. İkisi bir yerdə dörd rəqəmli ədəd olar. Üzə bu qaydamızı pozar. Deməli A-mız AB-miz nəçə olacaq? A-mız 9, B-miz 7. Deməli həmin AB ədədimiz olar 97. Sonra keçək növbəti suala. Növbəti 5-ci e, suala baxaq. 5-ci sualda cəmi verib 48 olan 3 ədəddən birinci bu cəmin 12-də 7 hissəsidir. Yəni birinci 48-in 12-də 7 hissəsi. 48-i 12-yə böləndə 4, 4-ü 7-yə vuranda 28. İkincisi isə 1/6 hissəsidir. 48-in 6-da 1 hissəsi 8. Üçüncü ədəd deyir, tap. Təbii ki, üçüncü ədəd tapmaq üçün 48-dən bu iki dənəsinin cəmini çıxmaq lazımdır. 48 - 36 86 4 4-dən 3 1 14. Yəni cavabımız olandır 14. Sonra keçək, növbəti 7-ci suala baxaq. Avtobus deyir, bu saatda bu qədər məsafə qət edir. Həmin sürətlə avtobus 5 tam 8-də 1 saatda nə qədər məsafə gedər? Uşaqlar, bilirsiniz, bu saatı verib, e, kilometr veribsə biz sürəti tapa bilərik. Və nəyə bərabərdir? S böl t-yə. Yəni 190-ı böləcəm nəyə? Ki, tam 2 tam 8də 3-ü düzgün olmayan kəsrə çevirəndə 8-i 2-yə vuranda 16 üstünə 3 gələndə 19 böl 8-dir. Bunu da bilirsiz, böləndə tərsinə vururuq. 19-da 8-ə vuracağıq. Bu da bizə nə verir? Bununla bu gedər, 10 qalar. Onu da 8-ə vuranda 80. Dehəmə sürətlə, yəni bu 80 sürəti ilə 5 tam 8/1 saatda nə qədər məsafə qət edər? Yəni bizə yenə təzədən S-i istəyir. V * T = S-imiz. Yəni S tapanda V-ni T-yə vururuq, tənasübludur. Burdan 80-i vuracam nəyə? T-ni də verib 5 tam 8/1. Onu düzgün olmayan kəsrə çevirsək 8/5 = 40 üstünə 1 gələndə 41/8. Aha, indi burdan 8-dən 80 gedər 10 qalır. Onu da 41-ə vuranda 410 edər. 410 edər. Burada 6-cı sual qalmışdı, uşaqlar 6-nı da izah verək. 6-nı izah verək. Birbaşa 7-yə keçmişdim. Hə tərkibində 15% mis olan 600 kq filizdən 72 kq mis alınmışdır. Neçə faiz mis itkiyə gedib? Uşaqlar, deməli bu sualda diqqətli olun. Tərkibində 15% misdirsə bu 600 kq-nın 600-ın 15%-ni tapanda 600-ı 15-ə vurub 100-ə böləcəm. Bunları ixtisar edəndə 600-ı 15-ə vuranda 90 həq qiloqram belə çıxır ki, mis <coughs> alınıb və 72 kq mis alınıbsa, neçə faiz mis itkiyə gedib? Normalda bu 72 90 kq aldım, amma deyir 72 kq mis alınım. Onda nə qədər itkiyə gedib? 90-dan 72-ni çıxaram, 18 kq mis itkiyə gedib. <coughs> İndi neçə faiz mis itkiyə gedib? Burada biraz ə, sualın qoyuluşunda tam cümlələri verməyib. Burada e, deyə bilərdi ümumin misdən nə qədər itkiyə gedib ya da ki bu alınan misdən, məsələn, 90 kq mis alınıb, ondan nə qədər itkiyə gedib. Ona görə məsələn, buna görə istəsə, alın alınmış misə görə istəsə, yaz yazmalıyıq 18 böl 90 vur 100. E, yəni e, biz nədən alınıbsa o, ona bölürük, vururuq 100-ə. Məsələn, 18 kq mis alındı istiyə getdi. Nədən itkiyə getdi o? 90 kq misdən. O A B-nin neçə faizidir deyirdi ki, A-nı B-yə bölüb 100-ə vururdu. Burada da elə. Yəni 18 kq mis itkiyə gedib, nədən gedib? 90 kq-dan gedib. 90-a bölüb 100-ə vuracağıq. 90-la burada 18-ə gedir 5, 100-ü də 5-ə böləndə 20%. Faiz. Yox, əgər burada bizə desəydi ümumi misə görə. Ümumi misə 600 kq vermişdi axı. 600-ə görə yazma, yazacaq onda. Onda yazacaq e, 18/600 * 100. 100-dən 600 gedər 6 qalır. 18-i 6-ya böləndə 3 faiz olar. Bu ümumi missə görə. İndi burada bizə misalda misalın qoyuluşunda dəqiq qoymayıb ki, biz alınmış o missə görə, yoxsa ümumi missə görə. İndi bu e, sualın belə deyək cavabı e, belə 20 faizlə də götürə bilərsiniz, 3 faizlə də götürə bilərsiniz. O sualın yenə deyirəm tam qoyuluşu burada verilməyə və ya belə də verə bilərdi. Neçə kiloqram miqis itkiyə gedir? Yəni faiz vermə də bilər. Çünki bu suallar uşaqların göndərdik göndərdikləri suallardı. Ola bilər o cümlə səhfləri olsun orada. Burada neçə kiloqram da deyə bilər. Neçə kiloqram desə, bilirsiniz, burada bayaq dedik 18 kiloqram. Cavab elə 18 olar. Neçə kiloqram desə, yox, neçə faiz miqis itkiyə gedir deyirsə, onda bu alınmış misça görə desə bu cavab 20%-dir. Yox, əgər ümumi misça görə desə cavab 3%-dir. Yəni burada diqqətli olarsınız. Sonra keçək, 8-ci suala baxaq. 8-ci sualda uşaqlar, burada nə verilib? Yen hansı qiymətində bu həmin 6-3 nöqtəsindən keçir. Yəni bu 5x - 4y + c = 0, ə, yəni 6-3-ündən keçir. Nə deməkdir uşaqlar? Yəni x-ə 6 verib y-ə -3 verib c-ni tapaq. So, X-i 6 verəndə 5 * 6 - 4 * y-ə -3 veririk + c = 0. 5 * 6 = 30, -4-ü -3-ə vuran da 12 + c = 0. Burdan c nəyə bərabərdir? 0-dan 42 çıxanda -42. Bəli. Sonra 9-cu suala baxaq a kvadratı - a + b-ni verib 6, a - b-ni 4 verib. Biznə nə istəyir? a kvadratı - b kvadratını istəyir. Uşaqlar, elə a kvadratı - b kvadratı nəyə bərabərdir? Kvadratlar fərqi elə bir dəfə çıxması, bir dəfə toplanması idi da. Yəni a - b vurulsa elə a + b idi. Yəni 4 * 6 da 24. Cavabımız elə 24 olur. Sonra keçək növbəti 10-cu suala baxaq. 10-cu sualda <coughs> tənlik e, varsa n-i bizə deyir, tap. Səl, belədir. Yazaqda bu sualda fikir verin. Bu birinci məxrəcə dəymirəm, çünki bunların ortaq məxrəci ilə bunu verəcək. Məfi, -2x + 4 / 2x² + x - 1 = Uşaqlar, kəsrləri toplayanda onlar açop tapanda elə bu 2x - 1-nə x + 1-in hasili olur. Aha. Bunu buna böləndə bu qalır. Çarpaz vururduqda m vur * x + 1 + Buna böləndə bu qalır n vurulsun 2x - 1. <hı> İndi burada bunu vurub açsaz 2 və bunu vurub açırıq aşağıdan 2x2 + 2x - x - 1. 2x x-a vurdum, 2x-i 1-ə vurdum, -1x-a vurdum, -1-i 1-ə vurdum. 2x-dən x çıxanda belə x qalır. 2x2 + x - 1. Görürsüz eyni şeydir. Bu məxrəzlər eynidirsə, bu məxrəzləri ixtisar apara bilərsiniz. Bu, bu ifadə buna bərabər olacaq. Yəni -2x + 4 = bunu da vurub atsanda nə olur mx + m üstəgəl 2nx - n bax belə bir şey. Burdan da necə qruplaşma edəyərik? Bax burdan x-ləri bir qruplaşdıraram. Məfi, -2x + 4 bərabər. Bax bu 2 dənədən x-i qabağa çıxarsam nə qalar? m + 2 üstəgəl burada yerdə nə qalıb? m - n. İndi fikir verin uşaqlar x-in əmsalların bir-bərabər etməlik bərabərliyin qaydasına görə yerdə qalan ədədləri də 1. Və burada n qalıb, burada da m-n qalıb. Deməli bu aşağıdan xətt qoyduqlarım x nəyə bərabər olacaq? X-in əmsalı bu, x-in əmsalı burada nədir? X-in əmsalı m+2n-dir. Burada da nədir? -2-dir. Yəni m+2n = -2-yə. Bir də m-n nəyə bərabər olacaq? Burada nədir? 4-dür. m-n-imiz də bərabərdir 4-ə. Baxın görürsüz bir tənliklər sistemi alındı. Əla mən bunu tərəf-tərəfə çıxsam m-lər ixtisar gedər. Çünki hər ikisi müsbətdir. Bunu tərəflər qoyanda ixtisarlar gedər. Bax bu tərəf-tərəfə çıxanda 2n-dən mənfi çıxanda qalır 3n, -2-dən 4 çıxanda -6. -6-nı 3-ə böləndə -2. n-imiz -2-dirsə uşaqlar. Bax elə burada yerinə qoysaq m - mənfi mənfi gedər +2 olur. Bərabərdir 4-ə, m də bərabərdir 2-yə. Deməli m-imiz oldu 2. m-imiz 2, n-imiz -2. N-in yerinə bir-bir də baxaq, bəli. U üçün bərabərdir -2-dən 4 çıxanda -6. Mhm. Və N-imiz -2 idisə, bəli burda qoyanda -mənfi ədədi m+2 = N-imiz oldu ki, bizlər də deyir M-x-i tap, M-N-əyə bərabər ol uşaqlar. 2- çıx, (-2) bu da bizə nə verir? 4 verir. Cavabımız 4 olur. Keçək növbəti. 11-ci suala baxaq. Uşaqlar deyir, 11-ci sualda funksiyalardan hansı xəttlidir? Deməli, xətti funksiya nədir? Xətti funksiya bilirsiniz, y = kx + b şəkildə olan funksiyadır. Bu formada olan funksiya xətti funksiyadır. Yəni məxrəcdə x ola bilməz. kvadrat ola bilməz. Bax bunları yadda saxlayın. Məsələn, bax 4-cü ola bilməz, çünki kvadratdır. 5 də ola bilməz, kvadratdır. Bu məxrəcdə x var, bu da ola bilməz. Bax 1-ci, bəli, xətti funksiyadır. Sonra üçüncü kx + b k8b-dir. -si bu da xətt funksiyadır. Məfif -2x + 4 şəkildədir. k olsun da -2 bsi 4, yəni onun bir problemi yoxdur. Mənfi ola bilər. Elə b də ola bilər, k də ola bilər. Bu da xətt funksiyadır. Bax 1 oldu, 2 oldu. Bir də deyirsəm mən bu necə? Bu 6x + 5-i 6-ncısıdır. Çünki bu y = bunu hər tərəfin 2-yə böləndə 3x + 5-i 2-yə böləndə 2.5 edəcək. Yenə də kx + 5 şəkildədir. Deməli neçə dənə oldu? 3 dənə oldu. Hansılar hansı xəttdir? 1 2 3. 1 2 6 oldu xəttdir. 1 2 6. İndi orda da cavablarda yəqin ki elə bu cür də verirlər. 1 2 6. Bir də bunlar uşaqlar ə, açıq suallar deyil, sadəcə bunların cavabları yoxdur. E, qapalı testdir. Bunlar qapalı testlərdir. 12-ci sualda da bizdən nə istəyir? AOD-ni istəyir. Uşaqlar burada hazır göstənilir. Bunu çəkmə ehtiyacı yoxdur. Baxın AOD və bizdən bunun hamısını istəyir. Bu da 90-dır da perpendikulyar qoyubsa 90-dır. 90 bu 50 bu. Onda bucaq AOD nə qədər olar? 90 + 50 eləyər 140. Cavabımız 140 olur. Keçək 13-cü suala baxaq. Maralı sualdır 13-cü sual. Deməli <coughs> misal necədir? Misalı köçürək. A2, çıx, 8A, 15, bölünsün, A kvadratı - 8a + 15 / b - 7 * x = b kvadratı - 9b + 14 bölünsün a, a - 3. Deməli xətti tənliklərin sonsuz sayda həlli varsa a və b parametrlərinin cəmini tap. Qardaşlar biz bu bir xətti tənlikdir. Xətti tənlikdə ax + b = 0 da ax = -b-yə nə vaxt burada tənliklər sistemi sonsuz sayda həlli var idi? a da 0-a gedəndə, b də 0-a gedəndə bu şərt ödənəndə ə, sonsuz sayda həl olur. Yədiza salım bunu. E, yəni bu formada olanda son sayda həlli var idi. İndi burada bax x-in əmsalı burada da sıfıra getməlidir. Bərabərliyin bir tərəfi, yəni a sıfıra getsə, deməli bu b-si də sıfıra getməlidir. Onda bu sıfıra gedəndə bu məxrəc sıfır olmaz. B bax bu burada şərt qoymalıyıq. Bax burdan yazıram. Burada şərt qoymalıyıq. Mütləq b fərqli olmalıdır 7-dən. Bu mütləq şərt. Bir də a da fərqlidir 3-dən. Çünki b-si 7 məxrəci sıfıra çevirir. Məxrəc sıfır olmaz. Düzdür, uşaqlar. Bir də a sı 3 olanda e, bura 0-a gedir, məxrəc 0 olmaz. Bir də indi bu xəttlə həmsala bax bunu 0-a bərabər edəndə a kvadrat - 8a + 15 = 0-a. Burdan köklər bilinir də köklər nədir? Köklər 3-nə 5-dir. Nə üçün? Çünki toplayanda 8, vuranda 15 Vieta əməlinə görə. Bir də bax bu b kvadratı, deməli burdan a tapıldı a kvadratı - 9b + 14 = 0-a. Köklər cəmi 9, köklər hasil 14, 2 ilə 7-dir. Toplayanda 9, vuranda 14. Amma uşaqlar biz ə, burada şərtlər qoymuşuq ağı. a-mız məsələn 3 olmaz. Deməli bu 3-ün üstünə xətt çəkirəm. b-im 7 olmaz bu 7-nin üstünə xətt çəkirəm. Deməli a-m 5, b-im 2 ola bilər. a-m 5, b-im 2 ola bilər. Bizdən də soruşur onların nəyi tap, cəmin tap. a-m 5, b-im 2. Bunların cəmi 5 + 2 cavabımız olur 7 hamız olur 7 bəli. Sonra keçək növbəti 14-cu suala baxaq. 14-cu sualda birləşməni deyir, tap çoxluqların birləşməsini deyəndə uşaqlar <coughs> m çoxluğu verilib 1 2 3 4 5 6 n çoxluğu verilib 2 3 4 5 6 7. Bizdən m ilə birləşmə n-i deyir, tap. M ilə n-i birləşdirəndə uşaqlar Çoxluğun birləşməsi nə idi? Bütün elementlərdən təşkil olunmuş çoxluq. Yəni bütün elementləri kiçidən böyə düzəcək. 1, 2. Hər ikisində olandan birini seçirik də təbii ki. 2 orada da var, orada var 1-in. 3 burada da var, burada da var 1-in. 4, 5, 6, 7. Və. Deməli, çoxluğun birləşməsi bəb oldu. 1, 2, 3, 4, 5, 6, 7. Sonra 15-ci suala baxaq. <coughs> 15-ci sualda uşaqlar Bizə deyir kök6 ifadə verib, kök6 ifadəni hesablayın. Dərəcələr eynidir. Fikir versəz, dərəcələr eyni olanda uşaqlar. Eyni dərəcə olanda bir kökdə oları vura bilərik. Məsələn, 4-cü dərəcədən bunlar bir kökdə vurula bilər. Bölünə də bilər, vurula da bilər. Yəni kök6 ifadənin qaydası budur. Dərəcələr eynidirsə bir kökdə vura da bilərik, belə də bilərik. Yəni görürsüz eyni olduğuna görə 4-cü dərəcə saldım, 1 kökdə vurdum. Bu da kvadratlar fərqi də bir dəfə çıxma, bir dəfə toplama. Yəni 6-nın kvadratı - 2 kök 6-da 5-in kvadratı da bu. Bu bizə nə verir? 4-cü dərəcədən 36 - 20. 4-cü dərəcədən 36-dan 20 çıxanda nə qalır? 16. 4-cü dərəcəm 6-dan nə kök çıxır? 2 kök çıxır, bu qədər. 16-cı suala da baxaq. Deməli 16-cı sualda 32 kiçikdir. <laughs> Deməli 32 < x <= 42 bərabərində neçə natural ədəd var? Uşaqlar əslində bunu saya da bilərsiz. Məsələn 32-dən 42-yə qədər neçə dənə? 42 də daxildir. Amma bunun asan yolu var. Bu asan yol nədir? Məsələn burada mən sizə başa salım. Tutaq ki A B bu ədədlar arasındakı neçə dənə ədəd varsa, onda B-dən A-nı çıxırıq üstünə bədən anı çıxandan sonra təzədən 1 çıxırıq. Yox, əgər mötərizə 4-cü olsa bax belə. Burada başa salıram ki, e, baxın A B. Belə daxil olanda hər ikisi yenə B-dən A-nı çıxırsız, amma üstünə 1 gəlirsiniz. Yəni bu qaydaları yadda saxlayın. Mötərizə adi olanda elə bundan bunu çıxın, yəni təzədən daldığınızdan 1 çıxın. Mötərizə 4-cü olanda, yəni daxil olanda hər ikisi, onda çıxın B-dən A-nı, üzərinə 1 gəlin. Məsələn burada deyəsən müəllim axı burada e, biri daxildir. Məsələn 42 daxildir, 32 daxildir. Onda mən bunu belə yaza bilərəm də 32 kiçidir x elə kiçidir 43 yaza bilərəm. Niyə? Çünki 42 daxildirsə 43-dən kiçiyi 42 var da. Yəni 32 ilə 43-ün arasındakı qiymətlərdir bunlar. Yenə də gəldi çıxdı bax bu qayda. Nə edəcəm? 43-dən 32-ni çıxacağam. Nə alsam da iki, bir, çıx, bir, ondan da 1-i çıxacağam. Bəli. 3-dən 2 1 11-1 10 tə. Yə yəni belə ən sadəsi bax belə yazmaqdır. İndi düzdür burada ədədlərin sayı elə də çox deyil, saya da bilərsiz, amma sizə çox böyük ədədlər verə bilər. Onu saymaq gec olar. Ona görə bu qaydaları bilməyiniz yaxşıdır. Keçən növbəti 17-ci sualda. 17-ci sualda ədədlərin fərqi, ədədlərin cəminin hasili, yəni ifadə şəklində göstərmə göstərməyimizi istəyirdi. A və B ədədlərinin fərqi deyəndə, yəni a - b vurulsun. F 27 və m ədədinin cəmi 27 ilə m-i toplayıram, cəminə hasilə ona görə vurulsun dedim. Sə so, ifadə bu oldu, qətardım. Sonra 18-ci sualda bu da sağda bir sualdır, fikir versənsiz. Baxın, burdan x+y mötərizə xarizindən çıxarda bilərəm. Burda hər ikisində x+y var. Həmin bu x+y mötərizə xarizindən çıxsa, birinci vurğuda c qalar, ikinci vurğuda d qalar. Sə qətardır ki, x+y = c-d olar. Sonra keçək 19-cu suala baxaq. 19-cu sualda uşaqlar tənlikdir. Bilirsiniz 19-da 3 * x - 1 / 4 = 10x - 26 / 8. 4 ilə 8-ci edər burada 2 qalar. 2-ni vuranda 3ə 6 vur * x - 1 = 10x - 26. Möhtərəmcəni vurub açanda 6x - 6 = 10x - 26 deməli 10x olan -10x dan 6x - 4x -6 sağa kəsəndə 6dan 26 çıxanda -20, -1-1-ə məfif, böləndə cavabımız nə olur? 5 olur. Sonra 20-ci suala baxaq. 20-ci sualda deyir necəsi tamdır. Uşaqlar, n+5 vur n + 8/n. n-in nəçi tam qiymətində ifadəsi tam olar? Bunların hər birini n-ə bölə bilərəm də. Hər birini n-ə bölsəm n+5 En, +n-ə böləndə bunlar gedəcək. +8/n. Yəni bax bunu böləndə bu n-lər gedirəm +5, 8/n qalır. Bu onsu da tamdır. Beləliklə 8-in bölənləri olmalıdır. 8-in bölənləri hansılardır? 1, 2, 4, 1 də 8. Amma unutmayın ki, sizə tam deyir, natural demir. Natural desəydi 4 dənə 4 dənə olardı. Tam deyirsə, bunların mənfilərini də götürəcəm. Yəni 4, 4, 8 dənə olacaq. Sonra 21-ci suala baxaq. Deməli 21-ci sualda Əslində bunu elə burdan görə bilirsiz. Baxın, bizə bu bucağı 50 dərəcə verir. Bizdən hansı bucağı istəyir? B A B A o, bizdən bu bucağı istəyir. Fikirlərin. Onunsu düzbucaqdır, diaqonallar bərabərdir. Məsələn, bura A-dansa, bura da A-dır. Diaqonallar bərabərdir. Onda bu üçbucaq necə üçbucaq olur? Bərabər yanlı. Bərabər yanlı üçbucaq olursa, onda bura alfa-dsa, bax bura da alfadır. Çünki oturacağa bitiş bucaqlar bərabər olmalıdır. İndi də södənin 180 bucağının qaydasına görə toplayıb 180-a bərabər etməli. Alfa + alfa + 50 = 180. Burdan 2 alfa = 130. Alfa-nı da 130-u 2-yə böləndə 65. Deməli, həmin bu bucaq olur 65 dərəcə. Sonra 22-ci suala fikir verin. 22-ci sualda 22-ci suala baxın. Həmin bucaqlar nisbətini verib uşaqlar. Bu çevrəni çəksək buranı 160 dərəcə verib. Mhm və bura 2:3 nisbətində. Hansı bucaqlardır? Yəni e, e, burda göstərək də. Baxın, bucaq B-nin bucaq A-ya nisbəti. Bucaq B buradır. Bucaq B-nin bucaq A-ya nisbəti. Bucaq A buradır. Bucaq B 2 nisbəti. Tutaq ki, 2x deyək. Bucaq A da 3 nisbəti 3x deyək. Aha. İndi uşaqlar fikir versəsəz, bura daxilə çəkilmiş bucaqdır. Bu sökənli qövsin nə idi? Yarısıdır. Deməli bu qövs nə qədər olar? 4x olar. Həmen bu qövsdə də bizə nə verib? 160 dərəcə verib. Onda bizim qaydamız var idi. 2 dənə kəsən, çevrədə 2 dənə kəsən arasındakı bucağı tapmaq üçün böyük qövsdən kiçik qövsə çıxıb 2-yə bölürdük. Yəni həmin o 3x-i tapmaq üçün böyük qövsdən 160-dan çıxacam bu kiçik qövsü, yəni 4x-i böləcəm 2-yə. 4x də bildinizdə hardan gəlir? Bu daxilə çəkilmiş bucaq sökəndiyi qövsin yarısı olur. Ona görə ola 4x oldu. Burada adi tənlik tənasiyyətini 3x-a vuran da 6x = 160 - 4x. Sola müsbət kimi keçəndə toplanır 160, 160-ı ona böləndə nə qalır? 16 qalır. X-i 16 tapdıq. Bizə nə istir? MNC qövsi. MNC qövsi nə qədər idi? MNC qövsi 4x idi uşaqlar. MNC qövsi 4x idi. 4-ü də, də vuralam 16-ya. Cavabım nə olar? 64 olar. Bu qədər. Keçək 23-cü suala baxaq. 23-cü sualda məsafəni tap. Deməli, burada maraqlı bir sualdır. Fikir şey verin. Tərəflər 1:2 nisbətindədirsə, bərabər yanlıq üçbucaqdan danışırsa, birinci siz bilin ki, bu üçbucağın yan tərəflərinə mən 2:2 yazmalıyam. Niyə? Çünki bizim üçbucaq bərabərsiyinə görə həmişə yan tərəflərə böyük tərəfi yazılır. Bunu mən əvvəlki misallarda da demişəm. Yəni 1 1 2 yaza bilmərsiz. Çünki üçbucaq bərabərsinə görə üçbucağın iki tərəfinin fərqi üçüncü tərəfdən böyük, cəmindən kiçik olmalı idi. Üçüncü tərəf bunların fərqindən ə, böyük, cəmindən kiçik olmalı idi. Ona görə bu 2x 2x olanda bura x olmalı və perimeter 10dusa toplasan 5x bərabərdir 10-a, x bərabərdir 2-yə. Deməli x-i 2 tapdıq. Deməli onda üçbucağımızı təzədən çəkək. Üçbucağımız bu formada. Yan tərəflər 4, 4, 2. Bizə nə deyir? Deyir ki, yan oturacağa bitişik bucaqdan, hə, üçbucağın təpə nöqtəsindən oturacağa paralel düz xətt çəkilir. Bu təpə nöqtə buradan oturacağa paralel və belə bir düz xətt çəkilir. Aha. İndi bizdən istədiyi nədir? Bizə deyir ki, yan oturacağa bitişik bucaqdan də buradadır da belə deyək də bax bu yan oturacağı bir tişik bucaqdan həmin bu paralel düz xəttə qədər məsafə. Bax bizdən istədiyi də bu budur. Bir tişik bucaqdan həmin bu paralel düz xəttə qədər məsafə. Bilirsiniz, məsafə hündürlükdə, yəni. Burada nə görürük uşaqlar? Bu yan tərəflər 4-4-dür. Onda belə çıxır ki, mən bax elə bu hündürlük çəkərəm üçbucaqın hündürlüyü. Yəni bu hündürlük, bu hündürlük eyni şeydir də. Onda bu bə, bərabər yanlı üçbucaq olduğuna görə bu ikini bir-bir böləcək. Onda bu Pifaqor teoremi h-nin kvadratı + 1-in kvadratı = 4-ün kvadratı. Burdan h-nin kvadratı nəyə bərabər? 16-dan 1 çıxanda 15. h-miz nə olar? kök 6d 15. Deməli həmin bu məsafə nə qədər oldu? kök 6d 15 oldu. Sonra 24-cü suala baxaq uşaqlar. Ə fikirləşsəz bu 24-cü sualda oxşarlığa görə yazacağıq. Həmin bu qövs var ki, adə qövsü həm bunun qövsü sayılır. Bilirsiniz, bax bu bu bucaq bura gəlir, elə bu bucaq da bax bura gəlir. Həmin bu qövsü ki var, həmin bu qövs həm işlətdiyim qövsəm bunun qövsü sayılır, həm də bunun qövsüdür. Onda bu bucaqlar bərabər olmalıdır. Burada çox güman ki, xətləri iki xətt qoyulmamalıdır. Bura bir xətt qoyulmalıdır. Bura alfa dursa, bura da alfadır. Bunlar qarşılıqlı bucaqlardır. Bunlar bir-birinə bərabərdir. Beta beta onda təbii ki, oxşarlığa görə biz nisbət qura bilərik. Bu alfanın, bu betdanın qabanda duran tərəfin, yəni x-in. Bəs bu betdanın qabanda nə durub? 3 nisbəti. Bərabərdir. Bu alfanın qabanda 10 durub vəs bu alfanın qabanda nə durub? 6 durub. Burdan tənasüb də çarpaz vuranda 6x = 30-a vuranda 30, 36-ya böləndə cavabımız olur 5. Sonra keçək 25-ci suala baxaq uşaqlar. 25-ci sualda kvadratdır. Cənnə kvadratı çəkək. Əslində elə bunu burada da göstərə bilərik. Baxın, fikir verin şagirdlər. Sahə 144 isə tərəf 12-dir. Bilirsiniz, kvadratın tərəfi 12 olacaq. Bu buradan bir dənə paralel xətt çəkəsək, düz xətt çəkəsək və bu buna deyir bərabərdir. Bununla bu bir-birinə bərabərdir. Bura x-si, bura da x-dir. Onda bura 12-ci, təbii ki, bura da 12-dir. Və burada düzbucaqlı üçbucaq yarandı. Pifaqoraya görə bura 12, bura 15, bura nə çıxır? 225-dən 144 çıxanda 81, bura deyir 9. Aha. AY hissəyə bərabərdir. Bəli, bunu dedik. Onda bura x idi, sağa bura da x idi. Bu qarşı tərəflər bərabər. Neçə x oldu burada? 2x + 9, 2x + 9. Nəyə bərabərdir? Ümumi kvadratın tərəfi bütün tərəflər 12 idi da, hamsı 12 idi, 12-yə bərabərdir. Buradan 2x = 12-dən 9 çıxanda 3, 3-ü 2-yə böləndə 1.5. Bizdən də AY-ni istəyir. AY də uşaqlar x idi, x-i də tapmış olduq. Bu qədər. İnşallah növbəti videolarda görüşərik. Sağ olun.